İkinci dərsimiz bərabərsizlik dərslidir. Səhifə 111-də. Bərabərsizlik də bir növ tənliyə bənzəyir, lakin tənlikdə hər iki tərəf, hər iki tərəfin qiyməti eyni olur, yəni bir-birinə bərabər olur. Bərabərsizlikdə isə ifadələrin biri digərindən böyük və yaxud böyük bərabər olur. Misallarımıza baxaq, misallarda daha yaxşı başa düşəcəyik. Deməli, səhifə 111-də 1-ci tapşırığın A variantına baxaq. Burada deyir ki, 2, 3, 4, 8, 6 ədədlərinin hansı x - 9 > 12 bərabərsliyinin həlli olar. Biz əgər bura baxsaq bu bərabərsliyə, görərik ki, burada x-in ən kiçik qiyməti 22-dir. Yəni 22-dən 9 çıxanda alınır 13 və 13 12-dən böyükdür. Yəni x-ımızın ən kiçik qiyməti 22-dir. 22-dən kiçik qiymətləri alanda bu ifadəmizin x-9 ifadəmizin qiyməti 12-dən kiçik olur. Bizə isə 12-dən böyük lazımdır. Ona görə də 2, 3, 4, 8, 6 ədədlərinin heç biri bu bərabərsizliyi ödəmir. Daha ikinci tapşırığımıza. İkinci tapşırığımızda deyir ki, e, riyazi şərtlərin köməyi ilə yazın. A variantına baxaq. K ədədi 5-dən böyükdür. K 5-dən böyükdürsə yazırıq K > 5. M ədədi 20-dən böyük və ya ona bərabərdir. M ədədi 20-dən böyük və ya bərabərdir. nöbət tapşırığıımıza baxaq. 3-cü tapşırıq. 3-cü tapşırıqda nə deyir? A variantında A > 2 bərabərsliyinin hər iki tərəfinə -2, 5, -7, 8 əlavə edin. Nəticələri yazın. A > 2 bərabərsliyinin hər iki tərəfinə -2 əlavə edək. A + -2 sol tərəfinə böyükdür 2 üstəgəl -2. Sol tərəfinə də -2 əlavə etdim, sağ tərəfinə də -2 əlavə etdim. a - 2 > 2 ilə -2-nin cəmi eləy 0. Demək ki, a-dan 2 çıxanda 0-dan böyük olur. 2-nciyə baxaq. Deyir ki, 5 əlavə etdikdə

təbərləsliyinin natural həlli yoxdur. Onun, eee, fikrinə münasibətinizi bildirin. Sizcə mədnə doğrumu deyir? 3x - 8 < -5-dən. İndi baxaq. Burada x natural ədəd ala bilərmi, ya yox? Burada baxıram ki, x = 1 olduqda x-in yerinə 1 qoyaq. 1-i vurdum 3-ə. 3 - 8 = -5. Bu tərəfimizin qiyməti alınır mənfi -5. Mənfi -5 <= -5. Bu bərabərsizlik doğrudurmu? Əgər burada olsaydı ki, < onda bərabərsizliyimiz doğru olmazdı. Amma burada <= olduğuna görə, demək ki x = -1 olduqda bizim bu bərabərsizliyimiz doğru alınır. Demək ki, bunun natural həlli var imiş və x = 1 imiş. X 1-dən böyük başqa natural ədədləri verdikdə bərabərsliyimiz doğru alınmır. Baxaq 5-ci tapşırığa. A variantına baxaq. 4x < 16 bərabərsliyinin natural həllər çoxluğunu göstərin. 4x < 16. Yəni x-in yerinə hansı natural qiymətləri qoyanda bu bərabərsizlik doğru alınır? Yəni 4 vurulsun x 16-dan kiçik olub. Gəlin ən kiçik natural ədəddən başlayaq. x = 1. 1 qoyanda 4 bunu qarşısına yazaq. 4 vurulsun 1 = 4, o da < 16 eləyir. Bu doğru oldu. x = 2. 4 vurulsun 2 bərabərdir 8 o da kiçikdir 16. Bu da doğru oldu. X bərabər 3 olanda 4 vurulsun 3 bərabərdir 12 bu da kiçikdir 16. Bu da doğru oldu. X bərabər 4 olanda 4 vurulsun 4 bərabərdir 16 o da kiçikdir 16. Artıq bu bərabərsliyimiz doğru alınmır çünki 16 16-dan kiçik deyil, bərabərdir. Demək ki, bu şərtimizi ödəyən Natural ədədlər 1, 2 və 3 oldu. Baxaq növbəti tapşırığımıza. 6-cı tapşırığa baxaq. Seçmə üsulu ilə bərabərsliyin e, bir neçə tam həllini yazın. A variantına baxaq. x + 16 <tex>$x$</tex> bərabərdir 24. Yəni burada <tex>$x$</tex>-in yerinə nə yazsaq, onu <tex>$x$</tex>la 16-nın cəmi 24-dən kiçik olar. Biz burada baxırıq ki, əgər <tex>$x$</tex>-in yerinə mən 8 yazsam, 8-in cəmi 16 gələndə 24 eləyir. Yəni 24-ə bərabər olur. Demək ki, biz burada <tex>$x$</tex>-in yerinə 8 və 8-dən kiçik ədədləri yazmalıyıq ki, Onların cəmi 24-dən kiçik olsun. Yəni 8-dən kiçik istənilən ədədi yaza bilərik. Burada deyir ki, tam həllərini yazın. Yəni 8-dən kiçik natural ədədləri, 0-ı və mənfi ədədləri istədiyimizi yaza bilərik. Baq 7-ci tapşırığımıza. Seçmə üsulu ilə bərabərliyin bir neçə tam həllini yazın x/5 <= 61 + 12. Əvvəlcə 61 ilə 12-ni toplayaq. x/5 <= 73. Biz burada baxaq ki, x-in yerinə hansı qiymətləri verəndə 5-lə cəmi 73-dən kiçik bərabər alınar? Mən burada baxıram ki, x = 68 olanda 68-in üstünə 5 gəldikdə 73 alınır. Yəni 70-ə bərabər olur. Demək ki, burada x-in yerinə 68-dən kiçik istənilən ədədi yazsaq, bu bərabərsizlik bizdə doğru alınacaq. 8-ci tapşırığımıza baxaq. a = -2.03 olarsa, 3a + 8 və 9 - 9a ifadələrinin qiymətini müqayisə edin. Mənfi -2, 0 və 3. Baxaq. Əvvəlcə a-nın yerinə -2 qoyaq. -2 qoyanda 3 vurulsun -2 + 8. Cavabımız eləyir 2. 9 - 9 vurulsun -2. Cavabımız eləyir 27. Demək ki, bizdə 3a + 8-i a = -3 olanda cavabı 2 eləyir. 9 - 9a-nın cavabı a = -2 olanda 27 eləyir. Demək ki 9 - 9a 3a + 8-dən böyük olur. Əgər a = -2 olarsa. İndi a = 0 qiymətinə baxaq. 3 vurulsun a-nın yerinə qoyuruq 0. üstə gəl 8. Burda olur 9 - 9 vurulsun 0. 3-ü 0-a vurduqda 0, üstünə 8 gələndə 8. 9 0-a vurduqda 0, 9-dan 0 çıxanda 9. Demək ki, a-nın yerinə 0 yazanda yenə 9 - 9 ifadəmiz 3a + 8 ifadəmizdən böyük olur. a-nın yerinə 3 yazaq. a-nın yerinə 3 yazanda 3 * 3^8 9 - 9 * 3 3ü 3ə vuranda 9, 9^8 gələndə 107. 9u vurdum 3ə 27. 9dan da 27 çıxanda -10 8 Deməli, a-nın yerinə 3 yazanda 3a+8 ifadəmiz 9-9a ifadəmizdən bölük olur.